keçerken burada bizim dikkatimizi cəlb edən bizim 7 şəhidimizin xatirə lövhəsi oldu. Lakin biz onların bütün Allah şəhidlərimizə rəhmət eləsin. Allah bütün qazilərimizə can sağlığı versin. Biz onları ziyarətə düşdük. Onların ruhları qarşısında baş əydik. Lakin gördüyümüz mənzərə o qədər də ürək açan deyil. Rəngala kənd bələdiyyəsi. Burada insanların dediyinə bax, dediyinə dayansaq, torpaq satmaqdan başqa bir iş görmür. Baxın, bu bizim şəhidlərimizin, baxın, abidəsi, şəkilləri olan, baxın. İçməli suyu yox. İnsanların dediyinə görə, buyurun, buyurun, danışın, buyurun. Kimdən danışalım? Deleqanın yiyəsi yoxdur. İcra hakimiyyəti buna baxmır. Gələn deyir ki, hər tərəf Beyləqan yaxşıdır. Beyləqan yaxşı deyil. Çox pis vəziyyətdədir Beyləqan. Gedin onu arxı çəkin. Orada bir dənə. İndi açırlar suyu. İndi açırlar. Dünənləri mən dalaşmışam onlarla. Ki su niyə yoxdur? Bizim mal işməyə 3 kilometr yolda malımız yürə-yürə gəlir. Qapıya ki artsanla qurumuşdur. Ümumiyyətlə sizdə içməli su yoxdur? Yoxdur. Nə içməli su? Nə o biri. İçməli suyu hərdən alırsınız? Satın. Qonşu kətdən gəlir. Qonşu kətdən maşınlar gətirir satır. Bir artsanın var, o da motoru satır. Var, 3-4 artsan var, onlarda heç birisində yaraqlı sular çıxmır. Yoxdur, çox pis vəziyyətdədir. Ministrol yoxdur. Bunu bir de türlər çəllidir. Mənim əmənə ən pis təsir edən mənzərələrdən biri bizim burada uyuyan igid qəhrəman oğlanlarımızın bax. Ha, su dərdindən yoxdur, qalıb pis gündə. Nə gündədir? Güllər qoruyub, gül əksən, büyün əksən, əllən suluyursan. Burada su olsa, siz oradakilən gülləri suluyarsınız. Bəli, bəli. Siz bələdiyyə, bələdiyyə bu igid qəhrəman oğlanların löhvəsinin, xatirə, gördüyünüz xatirə üçün tikildiyi bu yerin, bu vəziyyətdə olması ilə əlaqədar müraciət etmişsinizmi? Nə deyəsən? Yoxdur, bələdiyyə, bələdiyyə dindirən kimi. Buranın bələdiyyəsi kimdir? Bələdiyyə dindirən kimi deyir ki, orada işdən çıxaracaq. Kimdir buranın bələdiyyəsi? Nağıyev Çingiz. Ancaq burada bələdiyyə torpaq satır. Ancaq burada torpaq satır. Cənab başçı Asif müəllim mənə 1 hektar bir yer verib, 12 sotda bir yer verib. Bələdiyyə onu vermir. Gündə deyir, vermirəm. Mən o gündən deyir ki, Asif müəllim də belə belə olsa, sən də belə belə ol. Niyə? Deyir, vermirəm də, deyir, get ən böyük kimdə onu çağır, mən dayanmışım da, verməyəcəm sana, deyir, torpaq. Niyə, mən bələdiyyə nəyəyəm, düşməniyəm, mən də bu kəndin sakiniyəm. Qoçuyam, deyir. Qoçuyam da, deyir, hə, qalama deyir, eşim çıxan məhz. Yəyəsi yoxdur kəndirə. Bugün ya o bələdiyyə verən Allah olacaq, ya mən verən Allah. Arxıda çəkin, ahlar da çəkin ki, gör, siz canlı yayımdasınız, istədiyiniz. İstədiyimiz oda çox, xahiş edirəm sizdən bütün bizim sular gəlsin. Xahiş edirəm Beyləqana baxsın, Ministroy kəndinə baxsın. Yazıqdır, burada da şəhidlərimiz var. Burada? Burada da yiyəsiz insanlar var. Türklər kəndidir. Baxsınlar, Türk kəndi köçdü, bu deyil Türklərdir. Köçdü, getdi hamısı. Yoxdur, bir dənə kənd qalmıyor, insan qalmıyor. Buradan gəlib keçirir. Yə, yoxdur ki, buna baxın. Yə, kimə deyəcəksən ki, soruşsan ki. Onlar baxın, baxdığında suluyurdu. Soruşsan ki, kiməsə, mana şey lazımdır, su lazımdır. Deyir ki, dəlin hara qədə get ki, su cuarına getsən, elə deyir, böyüyünə getsən, elə deyir, hara, batçının yanına neçə dəvələrlə girmişəm. Yoldaşım onkoloji xəstəsidir. Deyirəm, kömək elə, deyir, mənə kömək eləyən lazımdır. Bu batçı mənim nəyimə lazımdır. Cənab prezidentimiz deyir ki, gedin, hamınız orqanların yanına. Batçı yoxdur, batçı yalandan da. Buyurun, buyurun. Sizin içməli su indiyənə qədər niyə yoxdur? Müraciət elədiyiniz orqanlar var. 5-4 dənə artisanlar vuruqlar müəyyən yerlərdə, yarımçıq qoz gediblər. Bu illərin biçim vuruqlar. Onlar yarımçıqdır, işləmirlər. Oradan da içməli su çıxarda bilmirlər. Maraqlanmırlar, çıxartmırlar. Yoxsa nəsə? Bəli. Təhlətinizlə, müsəkdət mağaz toxuma pul vermişəm, yonda toxumuna. Təhlətinizlə, əllərim deyil qabardır, bu kətdən yalandan. Malı görə insan deyil. İki nəsə alırsan onun balasını mən özümüzdə səhv edə bilmirik. Əkə bilmirəm. Satıb verir heyvanın oturub qalır. Deyib deyəm 2 çapresim var qalır böyrəyimdə daş. 60 manat qımamağına vermişəm. 500 manat rəsodum çıxır. Gözüm kördür deyəm. Çıxardanda mən heç aranı görmürəm. Dünən gəlmişəm dünya göz klinikasından. Getdim oraya orada. Getdim oraya ki gözüm operasiya edildi. Bu kənddə nə qədər əhali yaşayır? Bu kənddə nə qədər əhali yaşayır? Nə qədər? 2000. Nə qədər ev var? 3000 olar, eləmi? Olar. 3-4 min olar, 3-4 min əhali olar. Böyük kənd. Bu qətəbiyə 3 dənə də kənd baxır. Qoqaba baxırdı, indi keçiblər bələdiyyə olub. Sonra Günəşlidir, Səbirlidir, bir də Örənqala gətirilir. Bax, biz ancaq suya görə
Ağrı problemimiz yok. Ha niye yoktu? Problemimiz niye yoktu? Var, iki sürü, iki sürü. Aha, yolumuz yaptı. Ha niye yoktu? Ne problemimiz? Ne içmeli suyumuz var, ne de ara suyu var. Hiçbirine istifade edilmedik. Geceler ışık yanmadı. Ha o ışık yanmadı. Şimdi o su gelip çıkmak haram problemimiz. Adın neydi? Gelip çıkmak. Neçinci sınıfta okursan ben? Ben 9. sınıfta. Allah sənə ömür versin. Allah sənə can sağlığı versin. O qədər gözəl bir cümlə dedin ki, sən Azərbaycanın iqid oğlusan. Sən bu şəhidlərimizin hər birini əvəz eləyəcək bir oğullarsınız siz. Düz deyirsən, şəhidlərimizin üstündə işıq yanmır. Bunun günahkarı, bunun səbəbkarı kimdir? Səncə kimdir? Kim? Bələdiyyə. İnşallah sizin səsinizi eşidərlər. Allah eləsin, o körpənin səsini eşitsinlər ki, elə o qəbirstanlıqda da işıq yansın, şəhidlərin lövhəsində də işıq yansın. İnşallah, inşallah, inşallah. Allahın köməkliyi ilə suyunuz da olar, şəhidlərimizin də ruhu şad olar ki, ən azından onların səbəbinə geridə qalanlar onların üzərində bir işıq yandırar. Təşəkkür edirik, hamınıza təşəkkür edirik. Onları unutmayacaq. Zahmet çektim oraya geçsene bak yaptılar yavaş yavaş. Bizi gözleyen şehit atamız hansıdır? Şehit atası. Şehit atası. Ne olmuştu ki saat? Siz o kanala bir bakaydınız ki göreydiniz o kanal ne günler. Üç ayda oraya bir kafile su gelmiyor. Bu cemaati iyi öldürür. Yaşamaq yoxdur. Beton kanal dolu gəlir, cəmaat təsərrüfatına su verir. Bugün niyə gəldi 3 aydan sonra? Bəli. Bugün niyə gəldi? Bu günlər elə eşitmişim işlərkən çəkiliş gələcək. Onun üçün də suyu buraxılacaq o kanalda su. Hə, bahilə. Yəni bunu dürən sırağa buraxmırdılar, tay sırağa buraxmırdılar. 3 ayda su gəlir. 3 ayda su verilmir. Cəmaat da çoxdur. Türlər cəmaat çox köçüb gedir. Yazda 1 ay faray baba su. Onun köçüb gedir. Türlər cəmaat. Bunun buna bir tədbir görün. Xahiş edirəm onu prezidentə çatdırın. Salam, xoş gördük mənim. Xoş gördük. Xahiş edirəm ki, mən bir Qarabağ vətənin birinci qrupdəli. Bir də mən bahçı alladı ki, sağ ev verəcəm, ev verəcəm, vermişim. Qalmışam suyun palçıq içində. Gedəyim mənim evimi çəkin. Görün mən nə vəziyyətdə yaşayıram. Belə şey olar, qanun olar. Yazır ki, sağ ev verirəm, köhnə yerdən. Onu da vermir. Alladı, gedir gəlməkdən da bezmişim. Özüm də şikastlı adamım. Görürsünüz ki, bir tərəfim şafqam işləmir. Verdiyi pensiyaya hiçbir pis olan qəndi eləmir. 250 manat pensiya verir, deyir, apar ona. Bir yersiz ev verir bana, verir ki, gedir oraya. Orada ben oğlum öyle öz evimi remont edildi. Xahiş eləm, gedir, prezidentin şəkilini asmışım evimə. Görün, ben harada yaşayıram. Benim vəziyyətim ne cürdür? Suyun içində yaşayıram ben. Birinci grup, əlləm, birinci grup Qarabağ veteranıyam. Bana deyir ki, gedərin hara qəlbidir, get verir. Kim deyir? Hamısı. Məsələn, adını çəkin. Birinci müavin. Adını çəkin. Birinci müavin, Telman müəllim. Telman müəllim Qarabağ veteranından əmək veteranı tanımır. Vermişəm ona, deyir ki, əmək veteranıdır bu. Mən əmək veteranı deyiləm baxa, Qarabağ veteranıyam. Nəyə görə vermir maaşı? Boşalmış evlərdən. Gedib hamısı qaşqınlar, qeyri adamlar yığılıb ora zorlama evlərə. Zorla giriblər. Onlar da çıxara bilmirlər ki, məni ora verirlər maaşı. O zaman ikinci mərtəbədən verir. Deyir, mən birinci qürbəlləmin, mən iki yəniyyətlər qalxım. Sağlam adamları qalxısı kim, mən birə verir. Deyir, yox. Belə şey olar. Yoxdur, deyirəm. Mən heç nəyə inanmıram. Xahiş edirəm, köməkli eləyim bana. Gedən evimi çəkin, görür, mən nə vəziyyət təşkilərim. Yağın yaxşınamızı belmək yağır. Xahiş edirəm, mən köməkli olur. Özünüzü təqdim edin. Kərbov, Tofiq, Ağmıqlan oğlu. Qarabağ müharibəsində birinci qrup. Qarabağ müharibəsi veteranı birinci qrup əl. Allah köməyiniz olsun. Gələ gələ məndə danışıb Həsənov Elşad Yolçuoğlu. İki nəvəm var, bir uşağıdır. Onlar sosial yardım ala bilmirlər, heç bir yardım. Ataları, imkan dərdinə ataları bir tərəfə qaçıb, iş yoxdur. İş yoxdur.
çörek kazanıp getirebilmiş. Ustadır. Ustadan da 5 adam işletebilir, 5 adam işletebilmiş. İşsiz kalır şimdi. Ana bir tarafta, ata bir tarafta. Uşaklar 2 tane, 2 nefer. Kız uşağı kalıp yersiz. Şimdi anası başı da nenesiyle saklıyor o uşağı. Ben çok narahatım. Ben de burada ev tutuyormuşum. Yarımçık kalıp. O uşağıları yığıp getirip yanıma getirmeliyim ki burada saklayayım. Anası kalır orada, kalsın kalmır orada. Atasını atandan sonra bu iki kız uşağı başı şehirde yetimler yaşayabilirler. Hasan ve Eşet Yolçoğlu karşıyla bunu imeni orada canlandırarsınız. Anası Feride gevşet kızı, atası Ağayev Ali Zakiroğlu. Bunları maraqlanmak lazım. İki kız uşağı kalıp ananın, nenenin zadında. Dediniz uşaqların valideynleri haradadır? Başı şehirinde yaşayırlar. Orada başıda güya aparır məktəbə, pullu məktəb tutur. O nədir, hansı cürə, mən ki xeyla Bakıda hərlənə bilmirəm, hansı cürə o onu idarə edib yaşayır, gedir, gecə günüz gedir, orada işləyir, gətirir, pul da çatdıra bilmir. Dəvət edirəm, bura gəl, deyir mən ona nəyə gəlim, mən sosial yardım ala bilmirəm, o neçə dəfə mən özüm düşmüşəm işin dağına, ala bilməmişik sosial yardım. Xaş edirəm, bu haqda elə bir şey, bizə kömək eləyəsiniz. Çox gözlərim kördü, işləməkdən gözlərim kördü. Körpə yaşlıdır, məktəblidir. Nə əyni çatdırmaq, bir özümdə pensiya alıram. Nə onun oğlu, nə oğlum işləyir, nə yoldaş işləyir, nə də dördbaş ailədir. Bir manat bir yerdən gəlir. Unvanlı sosial dərində ailəsi Ağcabədi rayonunun Boyat kəndindəndir. Deyir, onun 40 torpağı var. Ona 780 manat. Mənim maddi cəhətdən imkanım var. Qardaş, 30 yıldır bu kəndə Allahımız haqqı heç oxuduğumuz Qurana 30 yıldır bu kəndə su bak bu cilə. Əzizləyicilər, xatırladım ki, biz yani Beyləqan rayonunun Rəngala kəndindəyik. Biz kənd əhalisi ilə görüşdük, onlarla sosial eksperiment keçirtmək istədik, onların yaşayış vəziyyəti ilə maraqlanmaq istədik. Gördüyünüz kimi bizi görən əhali hamısı öz problemi ilə bizə yaxınlar. Xoş gördü yataq. Xoş gördü, əllərindən öpürəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Baş üstə, gedin. Bizə nə bələdiyyə işləyir, nə Sovet Sədri hal-hazırda bizim şəhid atamız bizə yaxınlaşdı və o bizdən xahiş etdi ki, onun oğlunun adına tikilmiş bulağa yaxınlaşaq. Biz başımızın borcu ilə atamızın bizdən etdiyi xahişi yerinə yetiririk. Biz bilmirik ki, o bizi nə üçün şəhidimizin xatirə bulağına aparır. Etmişəm devlətə şikayət edəcəm, mən gəlcəm. Gəl ata, bunu deyirdin. Gəl ata, gəl. Bax bu, 4 uşağın əsasıdır. 92-dir, martın. 11-də şəhid ol, 14-də dəfin edəmişim. Bunun üçün 4 yerdə mən abidə qoymuşum. Yox, demişik də. 4 yerdə abidə qoymuşum. İndi o da su var ha. İndi o suyu bıraxıblar, o su. Neçə aydır gəlmirsiniz? 5 aydır. 5 aydır yox. Düzdür, 5 aydır. 5 aydır yox. Bax, orada çay içilən də əbirdən. Çay içilən də az da sonra o zibilin iyi başına su. Düz yer. Oranın təkiyi bak indi təmizlənir. Qapılara gedir. Bir saat. Çox getmək keçiyor. Gelin baxın gör arxın qabağına. Gördüyünüz bu qabağa gör gedir. Siz gəlirdin gidin bura. Şəhidimizin xatirə bulağıdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bu kiçə şəhid inşallah Qarayevin adını daşıyır. Atası İbrahim kişidən xatirə. Yəni ki bu Beyləqan rayonunda bir məmur, bir ürəkli oğul tapılmadı mı ki, bizim bu igid oğlanımıza bir bulaq qoydursun. Allah atasına ömür versin.
O maşını bedi o arkam şöyle şey o tarafta şöyle oran da çek. Bir dakika bak bir de kulağı alsın biraz. Silah şöyle kaçırın bir mağa kulağı alsın. Bir kehmeye bir de yok bu çek. Çekçik şey bana ben de muharibelliğe. Bu kent kahraman kent. Burada milli kahramanlarımız var. Dörtçelerimiz var. Vatan muharebe işletçilerimiz var. Şehitlerimiz var. Onları koyak kırağa. Allah onların hepsine rahmet eylesin. Allah kalanları daha sahip etsin. Bak siz gelirsiniz, gelmişsiniz, bilmirəm, bilirlər. Suyu bırakmayın. Bu bir. Eşitirsiniz. Koy her renk. Akşam gelsin, gelin bura, akşam. Gel bura. Gel bura. Gel bura. Gel gelin buraya. Gelin buraya. Hala gelin. Bu su. Gösterdiğim bak bu su. Bak bak o tarafa. Gelin de. Bak bakın da. Siz de vatandaşsınız. Bakın. Eğer bu su çoktan gelirse bu ahbap olur. İle. Kafkara da. Kavana gelin. Gene kavana bakın. Tüm kavana gelin. Siz muharebe veren. Yok ben de bileme ne diyorum. Diyorum ki tövbe pisan kimden gelin. Ay. Ay. Jurnalistler. Ay. İçtimai. Buyurun. Silah silah karşımız var ki. Bunu burada özgürlüğe göre çekicimize çekin. Bunu yukarı rayına vermek canlı lazım. Yayındasınız. Canlı yayındasınız. Canlı yayındasınız kardeş. Canlı yayında buyur, olsun da. Buyur kızım. Rayında buyur. Su idarası var. Onlara deyin ki belli. İmkan olsa bak. Burada da vatandaşlar. Burada yaşayanlar da insandırlar. Baş üstü. Heç olmasa ayda bir de burada su versinler. Bir damatı yerin su alsa heç olmasa ah temizlensin. Onlara demek lazım. Burada bunu çekin ki damatın hamısını danıştırabilirsiniz. Ne kadar yakışır hamı suya görelim. Gelin orada deyin, orada deyin imkan varsa. Rayındakiler su idarasını işleyenler. Esas da günahı su idarasını görmek lazımdır. And olsun Allah. Koy İbrahim'da bir dakika Ahmet Olmuz gözüne. Siz gelirsiniz deyin öyle su idarası suya asıp bırakıp. Yakışır. Akşam geçsin gelin buraya. Gelin görün burada su var. Her an gelin de burada kalın. Gelin geçsin gidip kolağı sağlayacağım. Gidesin kolağı sağlayayım. O bir kanala vermişler diye. Siz geldiniz açtığı bir de buraya. Onu burada hiç kim günahı yoktu. Ancak su dersin günahı var. Onlar bize vermeyen suyu. Başka işte. O kendi gelsin. Başka her bir şey kardeş. Başka her bir şey. Kimin vergi talep edenlerin günahı. Su dersin günahı diyor. Gördüğünüz gibi kendi ailesi hamı toplamış. Buyurun. Siz gelmişsiniz diye bu. Bundan suyu açık boşluk ki bu cemaat size tazik göstermesin. Onu açıp boşluğum galet ilip büyüğünü alıyor. 5 yıldır, 6 yıldır İyiden bu kanallası iyiden durabilmeli. Kalacağı nedir? Ayıptır. Azerbaycan halkının hiç olmazsa bir temizliği vardır. Böyle şey olur. Olarsa ben belki seftarcım. Olar acaba? Yok, yok, olmaz. Yok. Siz benim biz yalvarmışız ki iyiye cora hiç olmasa siz bu kanalı yiyorsunuz. Siz benim barlamsınız size kurban. Gene bakmayayım. Yuyun bana su tapın. Ben böyle şey olur. Ha, hamsının günahı. Böyle hakkı sevabı. Yerli hakimiyetten. Böyle. Bu kentte belediye yok. Bizim icra hakimimiz yok. Sadece yok. Bizim icra hakimi tanımıyorum. Görmemişler. Biz sokaktan konuşmuyoruz. Hükümet organları işlemiyor. Hamı öz üçündür. Zimine yığır hamı. Hamı öz üçündür. Bunlara kimse diye kimse boğumudu bilmiyorum. Burada hamısı boğumbazlık eliyiz bilmiyorum. Arkada danışırlar. Burada yerli hakimiyet yoktu. Ne oluyorsa. Görmemişler. Yok yoktu. Yoktu. Ben tanımıyorum. Görmemişim, bilmiyorum. Bak iş budur, iş budur. Şikayet edilirsen şikayet edileni cinayetçi sayılırlar. Maşını mı? Su idaresi kimdi ki? Su idaresi böyle. Gerek su idaresinde talep edersen. Onu da hiç kim talep edemir. Yerli organ lazımdı. Yerli organ gelmelidir. Cavati cemali gitmelidir. Demir. Hamı gelir, oturur. Atçak yok, uçak yok. Hiç kimden hiç kim. Açıtatsa elemir. Hiç kimden hesaplaşmır. Bak burada bu yerli de? Organ bu kentte 30 yıldır yoktu. Yok, biz gelsin. Gelsin bu adamları. Bak budur. Şimdi siz gelirsiniz oturup birbirinizden dertleşeceğiz yalanla. Evet. Ona yalanla değil mi? Buna yalan. Hamı yalan da. Yalan diye mi? Çok adam yalan da. Kişi sen olmaz. Açsanız bir şey yok mu? Yerli hakimiyet. Yerli organ yoktu burada. Yerli hakimiyet kime nezaret? Yerli hakimiyet. Ben ne yerli hakimiyet? Buna kim olmaz? Onlardan da. Her cürası. Narazıyım. Onlar yok. Siz deyirsiniz ki 5 ayda bu kentte. Siz deyirsiniz ki 5 ayda bu kende su gelmiyor. Siz bununla əlaqədar hansı quruma müraciət eləmisiniz? Kime müraciət eləmisiniz? Başçıdır. Deyirsiniz? Başçıya böyle. Müraciət eləmisiniz? Böyle. Elə deyir. Ha, deyir. Bak necə ki büyüksüz gelmişsiniz suyu bırakıblar ha.
Bak büyüğün suyu su size göre bırakıp hemen şeyde böyle anladın. Ölmüşsünüz. Ne adı billem ne familiyiz. Adı Asif Mellim'di. Ben tanımam. Kimler Asif Mellim'di? Bizine başsın diye. Bizine başsın. Adı familiyasını öldüm. Hala gidersiniz bizim o evlerin göğründe ekolojiye bakın. Kaş elim eğer imkansa gelin oraya bakarsınız. Görün orada insan yaşıyor. Ben ilde bir defa evimin pulunu söylüyorum, attılar. Nerede cimimizin puluna gelip attılar. Bir kilometre. Hiç kim temizlemedi. Ay Allah. Hiç kim temizlemedi. Ay Allah, vay bacım. Kendi zibilini götürdüm. Biz hiç kese haber vermemiş ki buraya gelelim. Sadece toprakla alakalı şikayet var idi. Biz yalan yere boşluyorlar düğünleri. Evet, şimdi gelin, el altınca gelin buraya gelin. Su bu senin kim bakıyor? Görün burada su var. Şimdi az değil mi? Evet, herhalde kalın. Gelin be, kalın. Xahiş edirəm, efrə uyğun olmayan söz işlətməyin. Efrə gedir, elə demək olmaz. Mən özümə söhb səf eliyibdir. Hökumətə şikayət edirlər, şikayət edirlər. Bəli. Bu kanalları gedir çəkir. Gedir çəkir. Arxasına baxın görün nədir. Əsəfan. Bizim evdə çəkir. Başla. Elə yaşamaq var. Gəldim. Salma. Nə gəldiniz? Yəni burada 5 ay bir adam tapılmır. Burada da su yox idi. Kimsa gəlib ona həm böyük türlər kəndi bax-bax suyun dərdinə çıxıb gedib. Bir-birinə qabağın bu salmayıblar. Hamı evin satır, pulluyur, çıxıb gedir Türkiyəyə. Nəyə görə getməli? Azərbaycanda olan şərait içərdə yox. Deyə budur. Deyir torpağı fəhliyə, kazıma küsuma. Su vermir ki, gedə bir qədər tağılacaq. Bələdənim, sadəcə bələdənin yanında gəl. Nə bələdənin əsəm vəsədir? Sər sər demişəm, sözüm oldu ikisində yanında dedim mən tezim. Salıq çəri başımı gözümə döyüb gəlir. 10 boylu, 10 boylu mənim üstümə yıxan 93-cü ildə bəri oğullar məni gəlib Quranı kəlim götürür. Sivirmişəm ona ki, məni öldürməsin. Ay cəmat, ay hava. Birinci xanım, xoş gəlmişsiniz, sağmınız. Təşəkkür edirəm. Bu Dörənqala safozunda bir dənə problem yoxdur. Bircə bu cəmaatdan kanallar quruyub cəmaat. Mən qulaq, qulaq, ey qulaq. Qulaq, qorxu sözümü deyin, bəhtə səs sözümü. Düz demirsən, deyirsən bu boyda kətə problem yoxdur. Şıxın yanır. Problem elə kətdir. Qazın gəlir. Də nə istəyirsən? Bircə suyun problemi suyun gəlir. Ay, mənim sudalazdır. Heç kim çıxartmıq biz. Heç kim öldürmürük. Həmcər. Bu safhozda biz bir damla suyun gəlir. Taşı var. Bu su verirəm mən. Bu arxamda. Burada məndə yetim adam yoxdur aynənə. Mollası da heç nə. Pul dalına düşən mollası da mənim deyir. Qoy deyim də. Bax, bax, o kişi şəhid atası. O kişinin oğlunun qapısında oğlu ilə otun yığmışam. Səhərisi gün məni veriblər. Şikayətə aparıb salıblar içəri. 15 gün veriblər. Başıma gözümünə tər döyüblər. Niyə? Dəli eliblər. Qoyun oğramışam. Deyə bunlar bildi. Mənim Qurana, kitaba anda oldu ki, mənim xəbərim olmadı. Çaşkova bir tərəfdən vurdu, rəis bir tərəfdən söydü, vurdu, hamısının üstünə yerdim, acılandı ki, mənlə işiniz yoxdur. Nə tərəfdə öldürləsə, dəli oldum. Aləm məni qoydu, qaçdı Bakıya. İndi iki uşağın birini o götürdü, birini mən. İndi həmən o dediyim ki, o zat ala bilməyən uşaqlar, nəvələrim, onlar da orada, özüm də burada xəstə yaşayıram. Çox ağır bir vəziyyətdə yaşayıram. Ağır vəziyyət. Ya, bəli, inəyim oğlana hökumət baxmayıb. Çox ağır, balası. Bəli, inəyim. Sonra maşınımı, dəmir maşınımı qalıb hökumətin idarəsində. Hökumətin də, hökumət ona baxmayıb. İndi də bu dəqiqəm qovurlar ki, harada tutsam öldürəcəm. Yerini qoy qaç buradan. Mən Erməniyə yer verirəm. Əlhamdülillah, müsəlmanam. Hamı da çağırıram. Namaz qıl, oruç tut. Sülhü əmnəmanlığı, mehribanlığı sağlam. Mən bunu mən çağırmışam. Ancaq gözlərim kördür. Kitab oxuya bilmirəm. Bilmirəm bu dəqiqə. Gücüm bu dəqiqəm. Bax, bu askı ilə baxıram mən. Ondan narı, mən də oxuya bilmirəm. Ondan narı. Tək hər şey düz olsun, gözüm qaçıq. Hər şey, bax, nəyə uğrayıblar, arvad gedib.
Ondan sonra maşin gidip dost akrabe eşitmeyin. Hanım kanalları çekin. Ne arkaya kaldın? Ben arkaya çekin. Bahtı bahtımda canavar. Aziz izleyiciler, gördüğünüz kimi Beyləqan rayonunun Örəngala qəsəbəsinin kəndinin sakinləri hamısı içməli suları yoxdur. Hətta belə əkib becərməyə suları belə yoxdur. Və kənd sakinləri xatırlatdı ki, bizim jurnalistlərin bura gəlişini biləndən sonra su açıb buraxdı. 30-40 metrdir. Gidin oran çəkdən olar. Su şişdi. Gəlin gidin oran çəkin. Gəlin. Bax bu şişdədir. Oradan elə zəhmətdən keçib dayandı. Əziyyət çəkmişsiniz. Gəlmişsiniz. Xalqın qaydına qalan bu jurnalistlər. Tamam, bir gidin o bax o arxın qabağını çək gör nə gündür. Oradan su gedir. Var oran çəkdir dedi buranı. Mənim 11 uşağım olur. Eşidirsən ola. 11 uşağım mən qalıb. Gördüyünüz kimi əziz izləyicilər, vətəndaşlar xatırlatdı ki, siz kəndə gəldiyiniz zaman 5 aydan artıqdır ki, bura su gəlmir, bu suyu açıb, bax belə, buraxdılar. Yəni, görünüşçü. Yəni, biz çəkək, göstərək ki, Beyləqan rayonunun Örəngal kəndində su var. Gedək oraya. Hə, gəlin. Gidiyor oranın şey. Yüzü bir vəziyyətdə 30 ildir burası gəlir. Yazda gəlir qışda. Qışda biraz gəlir, yazda yayda bir su gəlir. Şişka durur. Bizim kanallar yoktu. Yok şey. Mektebi yanına falan çek. Mektebi yanına çeksin. Buranın yeti okuyun. Gördün o yolda zibir. Aziz izleyiciler, Beyləqan rayonunun Örəngala kəndinin sakinlerinin yaşayış vəziyyəti bundan ibarətdir. Bunda da mı yaşıyor? Bura yaşayış yeri değil. Bura dəhşət. Gedən oranı çəkilir. Gedən, gedən qəşək artsanımızı da göstərəcəm sizə. Qəşək bələdiyyəmiz düzəltdirib, artsan bulaq çəkdirib, onu da göstərəcəm. Bələdiyyə var burada, özü üçün, kimin üçün yaşıyor bu adam? Belə olmaz. O Qarabağ restoranının o gedi evinə baxın o. Hal-hazırda acınacaqlı vəziyyətdə yaşayan 1-ci Qarabağ müharibəsi iştirakçısı bizə yaxınlaşdı. Onun vəziyyətinin çox ağır olduğunu dedi və bizdən çox xahiş elədi ki, biz onu evində ziyarət edək. Və əziz izləyicilər, sizə də çəkək göstərək. Biz kanalımıza abunə olun, bizimlə qalın, paylaşın. Paylaşın ki, bütün xəbərlərdən sizi xəbərdar edək. Biz hal-hazırda Qarabağ qazimizin evinə yollandıq.